güzel göliçe yollar. Gel sen hemen kurban olur. Gel yetişelim sana biz. Koşa vursun yüreğimiz. Hem kederden kalmasın biz. Gel sen hemen kurban olur. Gel yetişelim sana biz. Koşa vursun
can sağlığı, uzun ömür. Oğul kız soyun, nemen etçe toy kısmet olmasın Allah'tan arzu ediyorum. Sizin her birinize ayrıca öz teşekkürümü, minnettarımı bildiriyorum. Bu aziz günde gelipsiniz, bizimle bir yerdesiniz, bizimle bir yerde şenlenirsiniz. Bizim şartlarımıza şerit olursunuz. Çok çok sağ olun, var olun. Ve bu güzel medresinde aparmak için sözü Şahin Mellim'e vereceğim. Ona şimdi uğurlar, müfekkatler arzu ediyorum. Şahin Mellim buyursun. Sağ olun. Aziz dostlar, hörmətli məclis üzvü, bugün bu məclisdə hər birinizi xoş gördük. Eviyyəsi adından bir daha deyirəm, hamınız xoş gəlibsiniz. İlahidən arzu edək ki, valideynlərin, bütün valideynlərin hər birinin qapısında belə gözəl toy mağaraları bulsun. Hər birimizin adınla bugünkü günü təbrik eləyək. Yusuf bəyə, Maysa xanıma hər birinizin adınla deyirəm ki, xoşbəxt olun, bəxtəvər olun, oğullu oğullu olun. Valideynlərə, Pakizə bacıya, Vasif qardaşıma, Yusufin kitik qardaşına, Bayram qardaşım buradadır valideynlərdən. Göz aydınlığı verək, deyək gözləri aydın olsun. Hamıya məlumdur da, bütün valideynlər 18 il, 20 il, bəlkə də 30 il gözləyir ki, mən evladım üçün toy eləyəcəm. İlahi, hərdən bir bu alqışları eşidən olur. Mən ilahiyə alqış eləyirəm ki, bütün valideynlərə bax belə gün göstərsin. Bütün valideynlər ilahi eləsin ki, evlad toy eləsinlər. Toyumuz mübarək olsun. Yiyib içməli gündür. Heç kim heç yerə tələsməsin. Mənə çatan məlumata görə yiyib içmək boldur. Yiyib için sizlərə nuş olsun. Hər kəs öz yerini bilsə həyatda böyük bir xəzinə var başının altında. Bu musiqiçilər də biz də bugün sizin zövqünüzü oxşayacaq. Mən istəyərdim ki, böyüklərdən, aqsaqqallardan tutmuş ən körpələrə qədər hamısının sağlığını qeyd edəyim. Hamısı bugün oynamalıdır, deməli, gülməlidir. Amma bircə xahiş eləyəcəm. Oyuna biraz ikinci hissədən sonra çox yol verək. Bunu dönə-dönə xahiş eləyirəm. Bütün burada əyləşən subayların hamısına qismət olsun belə gün. Bütün valideynlər belə günlər görsün. Pakizə bacı, Vasif qardaşı, gözü aydın olsun ilahi. Tofiq dayıya rəhmət eləsin qənə-qənə. Bir daha deyirəm ki, yiyib için sizlər üçün nuş olsun. Götürün badəni içəyə dostlar. Toy olan gəşlərin öz sağlığına. Xoşbəx yaşasınlar əsrlər boyu, biz də fəxr eləyək düz sağlığına. Bizdə təhlifim var desəniz nəyi? Atanın, ananın arzu diləyi. Hamı təbrik etsin özünə bəyi. Yüz-yüzdə qaldıraq biz sağlığına. Müdəm toylar olsun gözəl illərdə. Savaşlar oynasın polad əllərdə. İçməmiş qalmasın ha, bircə nəfər də, cilingir də vursun yüz sağlığına. Toyumuz mübarək olsun. Bir gözəl şən oynaq mahnı ilə məclisimizə açıq elan eləyək. Oynamaq istəyən qohumları da rəqsə dəvət eləyək. Buyursunlar, buyurun siz də. Məclisimiz açıq elan olur. Nəbiləndi, qəsdən olmur,
ifadeleri doldurum. Bizim bugünkü, bak bu şenliği yaradan ana var. Bu ananın sağlığına bade kaldırak. Pakize bacının sağlığına bade kaldırak. Yusuf Bey'in kardeşi Vasif kardeşimin sağlığına bade kaldırak. Məhərrəm kardeşimin sağlığına bade kaldırak. Pakize bacıdan danışmakla söz kurtarmaz. Bunu hamınız bilirsiniz burada. Bu ana borcuyla beraber eləcə də atalıq borcunu büyün yerine getirir. Pakize bacı yakın gəlin, xahiş edirəm. Vasif siz de yakın gəlin. Kaş Azərbaycanımızda Pakize bacı kimi analar çok olsun. Qeyrətiyle, namusuyla, analıq borcuyla beraber atalıq borcunu yerine getirir bugün. Her birinizin gözleri aydın olsun. İlahi sizlere hemşe bak böyle günler kısmet eylesin. Yine niye fikirlisən, qəmlisən? Baxışına qurban olum ayana. Bəstələnib dodağıma, dilimə, axışına qurban olum ayana. Sən kimiyibsən çatdığın o docaq? Beşiyimə gizlətdiyim oyuncaq. İldırımsan başım üstə kükürə. Çax, çaxışına qurban olum ayana. Bəs deyil mi məlul məsul durduğun? Çırpındığın, hey özünü yorduğun, o qotazlı corabıma vurduğun axışına qurban olum ayana. Pakize bacı, sizin şəxsinizdə bütün anaların sağlığını qeyd edirik biz. Bak burada oturan məclis əhli. Yəqin ki, sözüm var belə gözəl gün üçün. Buyurun. Mən bugünkü gündə buraya gələn qonaqların hamısına xoş gəldin eləyirəm. Hamısının qapısında belə xoş günlər olsun. Hamısı evlat, dəvə, nəticə toylarını görsün. Ondan da keçəndə mənim balama ən nemət olan can sağlığı arzulayıram. Başı devlətdə olsun, yani evlatda olsun, nəyə uğurlu olsun. Allahım canına sağlık versin. Sağ olun. Mən yanıram yan demir. Yanından can can demir. Hörmətli məclis əhli. Analar qurban demir, analar qurban olur. Vasif, sözüm. Xoşbəxt olsunlar, uğurlu qızlı olsunlar. Alqışlayıram sizləri, qoy bir anam mənim mahnısınla başlasın. Buyurun, bir gözəl musiqi gəlsin. Bütün analara eşq olsun. Thank you.
Həmlər yəqin ki, məni eşidir. Xahiş edirəm, yaxına gəlsinlər. Malik əmi, Nazim əmi. Bugün onların qardaşının balalarının toyudur. Bütün əmilərə qismət olsun belə günlər. Bütün əmilər gözləyir ki, belə günləri qardaşımın balası üçün toy olsun. Mən orada iştirak edeyim. Əmilər var olsunlar. Yaxına gəlin. Bu dünyada dağım var. Azərbaycanda gözəl bir bağım var. Gəl qapımdan gir qardaş desinlər. Dayağım var. Sizlərə xoş gəlir. Sizlərin də qapısında belə gözəl toylu, musatlı, toylu, mağarlı günlər oldu. Vasif qardaşım, Məhərrəm qardaşım, Yusif qardaşım, əziyyət çəkəndə toylar üçün əziyyət çəksin. Çox sağ olun, çox sağ olun. Bir daha mən bu balalarımızı təbrik edirəm. Buraya xoşbaxt gələcək, gözəl gələcək edirəm. Sağ olun, var olun. Mən də qardaş oğlu təbrik edirəm. Xanadan onu deyirəm ki, bu gözəl məclisdə deyilən bütün arzular, bütün istəklər Çin olsun, bağlar xoşbaxt olsunlar. Arzu, əmilər üçün bir gözəl musiqi gəlsin, bir gözəl oyun havası gəlsin. Belə gündə əmilər rəqs eləməlidir. Çok sağ olun, çok sağ olun.
Çok sağ olun dostlar, sesiniz ne bir şey yüksekten gelsin. Niye gelen de ölüm gönderdi galiba? Sen niye ola bu işte? Ne var mı bu? Dostlar, nöbeti badelerimiz, nöbeti sağlığımız dayılarındır. Dayılar yakin ki beni işitir. Ben xayiş edirəm yakına gelsinler. Enver müəllimin sağlığına, Mikailin sağlığına, Zahid kardeşimin, Hüseyin kardeşimin sağlığına badə qaldıraq. Hoş geldin. Hoş geldin. Sağ olun.
Yaxşı dayılardır dayılar. İlahiden arzu eləyək ki, dayıların da qapısında gözəl toy mağazaları qurulsun. Pakiza bacım da dayılar üçün, qardaşlar üçün əziyyət çəksin, toylar üçün əziyyət çəksin. Ənvər müəllim, mən xahiş eləyirəm, Mikaildən xahiş eləyirəm, yaxına gəlin yavaş yavaş. Ələrdən bir şirman doluyum. Çalış qalmayasan Taytuşdan dalda. Gəl gözü kölgəli olmama halda. Bacı oğlu çalsa da tarda qavalda sol hissəsini vuran dayıdır. Dəryada mayaq tək duran dayıdır. Bütün dayılar sizin şəxsinizdə. Bütün dayılar sağ olsun. Bacı şahından yaxın qohum yoxdur. Ən yaxın qohumdur Bacı şahı. Qoy bacı uşağının hamısına, bütün insanların bacısı uşağına belə günlər qismət olsun. İlahidən arz eləyək bunu. İlahi hamıya kömək olsun. Bir daha deyirəm, müəllim, xoş gəlirsiniz. Mən bütün bu ziyafət üzvlərindən deyirəm, hamınızın gözü aydın olsun. Hamınızın qapısında belə xeyir işlər olsun. Sonra o Pakiziyə bacıma göz aydınlığı verirəm. Ondan sonra bütün onun uşaqlarına göz aydınlığı verirəm. Çox sağ olsunlar. Bugünkü toyda deməli gələcəkləri onların parlaq olsun. Həmişə belə burada oturan adamların da hamısının gözü aydın olsun, hamısının qapısında toy olsun. Sağ olun. Şahin, son sağlam. Bizə söz verin. Biz şəxsən sözün atalımdır. Bilirik ki, bizə söz verin. İkinci, bütün mətləsizlərin hamısını təbrik edirik. Gözləri aydın olsun. O cümlədə Pakiza bacı, yaxına gəlin, sizə sözün var. Onun balalarına. Hamısına can sağlığı, ömür uzun arzular. Xoşbəxt olsunlar. Arzu budur ki, anaları üçün həmişə əziz tutsunlar, əziz olsunlar. Ana onlar üçün çox böyük dayaq olub. Ata kimi, ana kimi hər şeyi qalq, öz öfəsini götürür, o kimi ağrını çəkib. Mən xaiş edirəm ki, onun evladarı həmişə onu başda tutsunlar. Çox xaiş edirəm. Allah canını sağ eləsin. Təzə evlənən bəylərə uzun ömür can sağlayacaq. Yusuf, sağ ol. Xoşbəxt olun. Sizə uzun ömür can sağlayacaq. İkinci, tüm məcudlar deyirəm, hamımızın qapısında belə xeyrişə olsun. Hamımıza həmişə xeyrişə gedəyik. Sizə gülər can sağlayacaq. İyi içi yumuş olsun. Xayiş deyirəm. Tüm bir xayişi də var ki, mənim ən yaxın qohumlarım dostlar hamısı oyuna dəvət edirəm. Uzaqdan gələn və yaxında gələn, köynədən tanış olduğum qohumlarım. İndi təzədə bəqə olunub. Xayiş deyirəm, hamısı oyuna dəvət olunub. Hər birinizin adından təbrik edirəm bugünkü günü. Mübarək olsun deyirəm. Mübarək olsun. Hörmətli qonaqlar. Böyüklərin yanında, Aqsaqqal Ənvər əmin yanında çox danışmaya məsus yeri yoxdur. Bizə babam Zahidin adından təbrik eləmək istəyirəm. Göz aydınlıq verirəm bibimə. Xoşbət olsun bibim oğlu. Qoşa qarı yararsa. Ayrı uzun ömür can sağ olun. Bibimlə bir yerdə, bütün əmimlərlə, axsaqqalınla bir yerdə. Sağ ol. Çox sağ olun, çox sağ olun. Alqışlayıram hər birinizi. Bütün sizin şəxsinizdə bütün dayılar sağ olsunlar. Buyurun, bir gözəl musiqi. Təzdən bu şəkil kimi sən tam başa qandırır. Ruhani.
sağ olun. Bütün dayılar sağ olsunlar. Burada xüsusi qonaq yoxdur. Hamı qohum, əmi, dayı, yeznələr. Bütün qonaqlar bir daha deyirəm, xoş gəlir. Məclisimizdə bibilər var. Onların sağlığına badə qaldıraq. Onların ailələrinin dağlığına badə qaldıraq. Dalal dairi sağlığına badə qaldıraq. Ramiz Fərruq qardaşımız sağlığına badə qaldıraq. Onlar bugünkü məclisdə xoş gəliblər. İlahidən arzu eləyək ki, onların da qapısında toylu büsatlı, toylu mağarda günlər olsun. Əziyyət çəkəndə dostlarla birlikdə Əziyyət çəkəndə dostlarla birlikdə həmişə toylar üçün əziyyət çəkək. İsmail dayı, Caral dayı, Ramiz, Fərruq qardaşlar, yaxına gəlin, xahiş edirəm. Kaş duyan olaydı, axar çay kimi. Nə qədər bulanıb durulmuşam mən. Gündüz günəş kimi, gecə ay kimi yerləri, göyləri dolanmışam mən. Heyranam yurdumun hər bucağına. Dahilər yetirən od ocağına. Budağı kəsilmiş bar ağacına bəzən peyvənd olub calanmışam mən. Bu rütbə, bu təlaş olsa da çətin, ritmi, ahəngiyəm əbədiyyətin. Elə bir qılınca mavxarlı, mətin, həyat kəsərində sulanmışam mən. Tabiya bəllidir nəsilim, soyum. Keçməz yad əllərə şikarım, ovum. Alqaydam, sönməz alovum. Odum, elin xilqətinə calanmışam mən. Sizlər xoş gəlibsiniz. Sizlərin də qapısında toylu busatlı günlər olsun. Buyurun. Allah başını boyu başa çatdırsın. Qoşa qarısınlar. Paralı, nömeli, növeri olsunlar. Allah canlarına sağlık versin. Allah öz ruhları ne istiyor? Allah da onu kısmet eylesin. Çok sağ olun. Allah size uzun ömür, can sağlığı versin. Çok sağ olun. Her birinizin adıyla tebrik edirəm. Her birinizin adıyla tebrik edirəm bugünkü günü. Yusuf Bey'le Maysa Hanım hoşbəxt olsun, bəxtəvər olsun, oğullu oğullu olsunlar. İlahidən arzu eləyək ki, gələn il bu vaxtı burada Yusuf bəylə, Maysa xanım evlatları üçün bir şadyanalıq qursunlar. Çalışdaq, gələ bilsək hər birimizdə iştirak eləyək. Oynamaq lazımdır belə gündə. Yaxşı mağdur.
Evet. Ona salfetkada koy, salfetkada verdi damatın. Çama salfet işliyor. Hürmetli dostlar, hürmetli kohumlar. Badelerimizi doldurun. Kudalar var mecliste. Onların sağlığına bade kaldı. Onlardan ben Kerem emmi görürüm burada. Kerem emmi sağlığına bade kaldırırım. Onun evlatlarının sağlığına bade kaldırırım. Semet buradaydı. Yakin ki beni işidir. Semet'in sağlığına bade kaldırırım. O biri balalarının sağlığı olsun. Ay Kerem emmi. Bulayat dayıyı görürüm. Bulayat'ın sağlığına bade kaldırırım. Yadigar dostumu, kardeşimi görürüm. Yadigar'ın sağlığına bade kaldırırım. Biz şagird yoldaşı olmuşuz. Ay Yadigar neçeyim. Onu. Kerim dayı, sizlerin de kapısında güzel günler olsun. Toylu bu satlı günler olsun. Bütün dostlar eziyet çeken de toylar için eziyet çeksin. Ömür imtihandı bilime dostlar. Belaya hiç kimin başı değmesin. Deyip etmez insanı bu son ağlarsa, gözümüze kadar yapın, değmesin. Arsızlık eleyip gülmeye ne var? Ömrün sonunu bilmeye ne var? Merdin güllesiyle ölmeye ne var? Kişiye namerdin taşı değmesin. Behmanı ağlasın bir el gözeli. Çünkü taşı değil eşkin ezeli. Koy beni doğrasın bir loğman eli. Amandı, yarama naşı değmesin. Pekali, onun nömresini bak gör ne dokunak. Yok, Gaziel, Gaziel. Bir de 818-06. 818-06 yol ver, xahiş edirəm. Bir de Gaziel var. Mercedes Gaziel. Yol verin, xahiş edirəm. Kerem dayı, hoş gelmişsiniz. Bir daha deyirəm. Sizlerin de kapısında güzel günler olsun. Aziz ve hürmetli meclis üzvləri, gec de olsa hamınızı salamlayıram ve hamınıza hoş gördük deyirəm. Allah Teala'dan arzu edirəm, her birinizin hayatında bak böyle güzel günler olsun, güzel toy mağarları kurulsun. Ve Pakize bacım, harda uzakta onlar. Pakize bacıma göz aydınlığı veriyorum. Vasif kardeşime göz aydınlığı veriyorum. Allah Teala onların bugünkü gününü evlatlarına çok böyle hoş, firavan hayat sürmeyle kısmet eylesin. Kaldı Yusuf'u. Yusuf tebrik ediyorum. Allah sizi hoşbaxt eylesin. Koşa qarayın kardeş, yarı yanlardan olun. Gün o gün olsun sizin evlatlarınızın da bak böyle toy meclisi kurulsun. Hayrı ne diyeyim? Ay Pakize bacım. Sana göz aydınlığı veriyorum. Allah mübarek eylesin diyelim. Nice ki bizim aramızda kudalık sözü, söhbeti necedir? Bizde ne şirinliği varsa Allah koyu balalara kısmet eylesin. Neçe ayıldı bizim aramızda malum. Kendi söz söhbet olun. Vallahi onun kudasını hoşbaxt eylesin. Sağ olun, sağ olun. Her birinizin adınla tebrik ediyorum. Mübarek olsun deyirəm. Bir daha mübarek olsun. Ay Səməd, haradasan? Yaxın gəl. Beləcə də sənin adınla təbrik edirəm Səməd. Sən bu evin kürəkənisən. Özü də gözəl oğlansan. Gözəl oğlansan. İlahi sizlərə can sağlığı versin. Bir gözəl musiqi gəlsin. Bir gözəl oyun havası gəlsin. Yox, hocaman. Bu dağlarda doğulmuşam. Oradan söz değil mi? Bu dağların canlı. Baş kartını koyun. Hey!
dağlar salamat kaldı. Silsilede görünen kuzgular üst tepede yalı pırız. Suya gelen sahibi sen de ey yer salamat kaldı salamat. Rahman gel buna her uzaklara gelip dayalı. Ey sen adam uçan kardan salama bağır. Salamat kaldı salamat. Yazda şeye çok bakmış abi. Dudakların uzağında çehrileri boyatmış abi. Dudakların uzağında. Yoksunda yokmuş abi, yanışında yürümüş abi. Bir göze de vurmuş abi. Dudakların uzağında. Dudakların uzağında. Çok sağ olun dostlar, siz de sipariş verin yolda. İlahi can sağ olun. Bugün burada ben değilim, kohumlar, dostlar da hamsı. Keşkettin kohumlar var burada. Yakın insanlar var, onların sağlığını qeyd edirəm. Cennet kardeşim, Fəzail kardeşim, Əvəz dayı, yəqin ki məni eşidirlər. Onlardan xahiş edirəm yaxına gəlsinlər. Qoy onların da qapısında belə gözəl, toylu, busatlı günlər olsun. Əziyyət çəkəndə toylar üçün əziyyət çəkək. Xınnadan adlayıb Şamlığa keçək. Lale qədəhləri doldurub içək. Qışın ortasında təzə tər çiçək, yayda qar istəyən tovuza gəlsin. Səhər-səhər səs gələrsə qayadan, kəhliyin səsidir onu oyadan, zirvələr zirvəsi haça qayadan, xoş bir qar istəyən tovuza gəlsin. Kimin dalğın gələ düşərsə yolu, doğma kendi bilsin qoyala kolu. Məhəbbət gətirən ürəyi dolu. Eytibar, qeyrət, kişili istəyən tovuza gəlsin. Yaxın gəlin görün. İlahi sizlərə can sağlığı versin, uzun ömür versin. Bir daha deyirəm ki, xoş gəlibsiniz. Əziz məclis üzvləri, hamınızı salamlayıram. Mən bugünkü gündə Pakizə bacıya, Mikail qardaşa, onun, onların bütün yaxın ailə üzvlərinin hamısına göz aydınlığı verirəm. Bugünkü günün səbəbkarlığa xoşbəxt olsun, bəyimiz, gəlimiz xoşbəxt olsun, oğullu qızlı olsun, yarayanlardan olsunlar. Allahdan arzu eləyək, biz birinci dəfədir buraya biz qədəm basmışıq. Həmişə bu qapıya, bu kəndə, bu elə, bu obiya xeyir işlərə gələk. Bir daha mübarək olsun, bir daha bütün qohum əqrabanı, valideynləri, əmləri, dayları, qardaşı, bacını, hamısını təbrik edirik, göz aydınlığı verir.
Allah mübarek eləsin, xoşbaxt olsun. Yəqin ki, oynamaq lazımdır belə gündə, elə mi? Neyə olursunuz? Yanıcaq. Ehmali gəlsin. Bugün burada məclisimizdə Tovuz rayon icra hakimiyyətinin qərbli sovetliyi üzrə nümayəndəsi Allahyar müəllim məclisimizdədir. Allahyar müəllimin sağlığına badə qaldıraq. Ənvər müəllimin sağlığını dayı kimi dedik.
bir daha başta Enver müəllim olmaqla Allah yar müəllimin sağlığına badə qaldıraq. Bilirsiniz, çox yaxın bir vaxtda, bir ay yarım bundan öncə möhtərəm prezidentimizin verdiyi fərmanla bizim yolumuz işlənir. Orada çox böyük zəhməti olan, əməyi olan insanlardan biri də Allah yar müəllimdir. Allah yar müəllim, mən xahiş edirəm yaxına gəlin. İlahi Allah yar müəllimə uzun ömür, can sağlığı versin. Gözəl günlər versin. Qərbli sovetliyinin nümayəndəsi olmaqla bərabər, həm də Yusifin dayısı oğlu da Allah yar müəllim. Həmi o cəhətdən sağlığını qeyd edirəm. Həmi əziyyətləri böyük olduğuna görə Allah yar müəllimin sağlığını qeyd edirəm mən. İlahi sizlərə can sağlığı versin Allah yar müəllim. Zəlmixan sözünü söyləsin Mətin. Görüşü xoş, ayrılığı çox çətin. Nə həddi var əfsanəvi cənnətin Azərbaycan torpağına bənzəsin. Yaxın gəl. Bir dünyaya bax, bir sana baxdım, tay tapa bilmədim Azərbaycanım. Arazına bənzər, kürünə bənzər çay tapa bilmədim Azərbaycanım. Allah yar müəllim, özü də bu yolu qırağında zaddı gün noxta o qədər durubsa ki, qıraqdan baxanda heç səni tanımaq olmur. Yəqin ki, bugünkü bu mamamın üçün ürək sözün var. Çox sağ ol. Hörmətli məclis əhli, hər birinizi xoş gördük. Birinci növbədə arzum istəyim ondan ibarətdir ki, sizin hər birinizlə görüşəndə bax belə yeyib, içmək məclisində, demək gülmək məclisində görüşürük. Bakı qaldı. Bugünkü gündə mən Pakizə bübüyə deyirəm ki, göz aydın olsun. Bugün toyunu elədiyi evladının xoşbəxt gələcəyini görsün. Nə arzusu, istəyi varsa evlatlarına görə onların hər birinə nail olsun. Ondan əlavə də Pakizə bübümə onu da deməyi özümə boş bilirəm ki, çox əziyyət çəkib. Allahdan arzu edirəm ki, indiyə kimi çəkdikləri əziyyət arxada qalsın. Onun gül kimi balaları var, balalarının barını görsün, xoş sözünü eşitsin. Harada olursa olsun, balalarının üz ağlığı Pakizə bübüyə gəlsin. Bu münasibətlə bəyimizi, gəlinimizi ailə həyatının başladığı ilk mərhələsində təbrik edirəm. Onlara uzun ömür, can sağlığı, həyat yollarında uğurlar arz edirəm. Bugünkü gündə Şahin müəllim, siz qeyd edirlədiniz, bəlkə də o bəzi məqamları deməsəydiniz, bu sözləri deməzdiniz. Mən bəyimiz, gəlinimiz başda olmaqla gəncliyimizin sağlığına badə qaldırmağa təhlif edirəm. Bugün bizim gözəl gəncliyimiz gəlir. Ona görə ki, bu da ondan irəli gəlir ki, müstəqil Azərbaycanımızın müstəqil gəncliyi meydana gəlir. Qoy o gəncliyimizlə biz həmişə fəxr edək. Qoy gənc oğlanlarımız, gənc qızlarımızın qəlbini uğurlaya bilsinlər. Gənc qızlarımız isə gənc oğlanlarımızın qəlbini uğurlaya bilsinlər. Demək, gəncliyimiz varsa bizim gələcəyimiz var. Eşq olsun gəncliyimizə. Bir daha mən bu toyu təbrik edirəm. Bu toydakı səbəbkarlara xoşbəxtlik, uzun ömür arzu edirəm. Çox sağ olun. Bir yaxşı mahnı ilə Asudə xanım toyumuzu davam etsin. Buyurun. Allah yar müəllim, çox sağ olun. 454 nömrəli Niva, yol ver, xahiş edirəm. 454 nömrəli Niva, bir gözəl mahnı ilə Feyziyab eləyin.